Şəki şəhəri Salma Mumtaz küçəsində 55A-580 dövlət nömrə nişanlı KAMAZ markalı Şəki şəhər mənzil kommunal təsərrüfat departamentinə məxsus zibil maşını geriyə hərəkət edərkən 87 km/saat sürətlə radara düşüb. Bu barədə Avtosferazın qaynar xəttinə oxucumuz şikayət edib. Onun sözlərinə görə qaydanı pozmadığı halda ona inzibati xətalar məcəlləsinin 328.2-ci maddəsinə əsasən protokol tərtib olunub. Sürücü onu da vurğulayıb ki, məsələ yol polisi tərəfindən araşdırılıb və günahının olmadığı bildirilib. Lakin hazırda onun barəsində 50 manat məbləğində inzibati xəta protokolu mövcuddur. Ayın 10-u olubdur bu hadisə. Özüm yəni dövlət işində işləyirəm, kommunal idarəsində. Belə deyim, maşının üstündən zibil torbası düşübdü yerə, yüngül torba. Mən yəni elə bir sürətim olmuyubdur. Saxlamışam yolun sağında, MMK-ya yaxın olubdur. İndi özünüz görərsiniz herhalda. Yəni mən sürətim olmuyub, dayandığım yerdə mən MMK-ya düşmüşəm, həm də arxa-arxaya verən yerdə. Yəni məndə sürət həddi olmuyubdur. Bu da mənə 50 manat cərimə çəkib ötürüblər idarəyə. İdarədən də mənə deyirlər ki, yəni ödənilməlidir. Bu gün araşdırmışam, görürəm ki, yəni mənim həqiqətən də orada bir narışeniyam yoxdur. Yəni mən arxa-arxaya 87 kilometr, yəni belə sürətlə gəlirdim, mən 87 sürətlə. KAMAZ-da zibil maşınında onu qaz verirsən 60-70 zorla gedir. Görüntülərdən də məlum olur ki, radara düşən sol zolaqda sürətlə hərəkət edən sarı rəngli Ford Transit markalı avtomobildir. Amma onun cəriməsi 10 km/saat sürətlə geriyə hərəkət edən KAMAZ-a yazılıb. Nərmin Əkbər, Avtosferas.